tədbir iştirakçıları, 31 dekabr Dünya Azərbaycanlılarının həmrəlik günüdür. Sizi, dünyada yaşayan bütün soydaşlarımızı 31 dekabr Dünya Azərbaycanlılarının həmrəlik günü və qarşıdan gələn yeni il münasibəti ilə ürəkdən təbrik edirik. Yeni il sizlərə xoşbəxtlik, sağlamlıq, sevinç gətirsin. Həyatınız boyunca unuda bilməyəcəyiniz gözəlliklər yaşatsın. Yeni iliniz mübarək olsun. Ulu Öndər Heydər Əliyev 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri işlədiyi dövrdə Dünya Azərbaycanlılarının birliyinin yaradılması məqsədi ilə dekabrın 31-ini Dünya Azərbaycanlılarının həmrəliyi günü elan etmişdir. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəliyi günü hər il ölkəmizdə böyük coşqu ilə qeyd edilir. Bu günlərdə milli duyğu və düşüncələrimiz aşıb daşır. Arzu istəklərimiz sabaha qanad açır. Dünyanın hər yerində soydaşlarımızın iştirakı ilə anamız Azərbaycanın, odlar yurdunun şərəfinə təntənələr qurulur. Təbrik üçün söz Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor İbrahim Cəfərova verilir. Əziz tələbələr, hörmətli müəllimlər, əziz qonaqlar, bugün Azərbaycan Dövlət Aqrar Universiteti ailəsi olaraq ailənin bir qrup üzvü toplanıb ki, həm yeni ili, həm də 31 dekabr Dünya Azərbaycanlılarının Beynəlxalq Həmrəylik gününü bir yerdə qeyd eləyək. Bütövlükdə 2016-cı il həm ölkəmiz, həm Azərbaycan Dövlət Aqrar Universiteti, həm də şəhərimiz üçün çox əlamətlər hadisələrlə yadda qalıbdır. Ən böyük əlamətlər hadisələrdən biri ondan ibarətdir ki, Gəncə 2016-cı il Avropanın gənclər paytaxtı seçilibdir. Bunun müqabilində Gəncə üçün, gəncəllər üçün, Azərbaycan Dövlət Aqrar Universiteti üçün ən böyük nailiyyətlərdən biri fevral ayının 17-sində Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Gəncə şəhərinə səfəri, eyni zamanda Azərbaycanın 50 universiteti arasında ilk yataqxana layihəsi olan 5 korpuslu 7 mərtəbəli yataqxananın açılışında iştirakıdır. Sentyabrın 15-də 2016-cı ildə Azərbaycan Respublikasının Kənd Təsərrüfat Naziri Aqrar Universitetin kollektivi ilə birlikdə bilik gününü qeyd edibdir. Bundan əlavə son 2 ildə 4 nəfər müəllimimiz Azərbaycanın əməkdar müəllimi adına layiq görülübdür. Çoxlu sayda bizim nailiyyətlərimiz olubdur. Azərbaycan Dövlət Aqrar Universitetinin durmadan maddi texniki bazası güclənir. Azərbaycan Dövlət Aqrar Universitetinin dostluq etdiyi ölkələrin, universitetlərin coğrafiyası genişlənir. Təsadüfi deyil ki, 20-yə yaxın ölkənin 100-ə qədər əməkdaşının iştirakı ilə 2016-cı il oktyabr ayının 3-ü 4-ündə də biz böyük bir beynəlxalq konferansa ev sahibliyi elədik və yüksək səviyyədə konferansı keçirdik. Bugün bayram üçün yığışmışıq. Bugün çox sizi yormaq istəmirəm. Mən Azərbaycan Dövləti Aqrar Universitetində çalışan hər bir insanı, hər bir tələbəni öz doğmalarımız bilərək ürəkdən təbrik edirəm, can sağlığı arzu edirəm. Arzu edirəm ki, 2017-ci il həm universitetimiz üçün, həm şəhərimiz üçün, bütövlükdə Azərbaycanımız üçün daha gözəl il olsun, sabitliyimiz qorunsun, stabilliyimiz qorunsun. Allah heç kimi söyləyən imtihana çəkməsin. Allah cənab prezidenti qorusun. Yaşasın Azərbaycan. Üzürlü səbəbdən şəhər icra hakimiyyətinin başçısı cənab Elmar Vəliyev şəhərdə yoxdur. Günləri burada ona görə iştirak edə bilmir. Amma onun silahdaşı Azərbaycan Dövlət Aqrar Universitetinin həm də işçisi,
Yeni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Naqif müəllim bizlə bir yerdədir. Xahiş edirəm həm öz adından, həm rəhbərin adından kollektiv salamlar. Dəyərli Azərbaycan Dövlət Aqrar Universitetinin müəllim, tələbə heyəti, hörmətli cənab rektor, mən hər birinizi salamlayıram. Şəhər rəhbərliyi adından, Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının rəhbərliyi adından, bütün partiya fəalları adından hər birinizə dərin təşəkkürümüzü bildiririk. Bu 2016-cı ildə Aqrar Universitet şəhərin bütün ictimai siyasi proseslərində çox fəal iştirak edibdir. Ən əsası odur ki, möhtərəm cənab prezidentimizin birbaşa olaraq istəyi şəffaf təhsilin qurulması və kənd təsərrüfatı üçün layiqli kadrların yetişdirilməsində üzərinizə düşən missiyanı layiqincə yerinə yetiribsiniz. Mən də Aqrar Universitetin bir parçası hesab edirəm özümü. Çünki bu universitetdə demək olar ki, öz gənclik illərimi ən belə yox, o dövrdə da tamamilə gənc idik və çox böyük təcrübəni əldə etməyimizdə Aqrar Universitetin çox böyük rolu olubdu. Ona görə də digər universitetlərdən fərqli olaraq Aqrar Universitet bir köynək bizə daha yaxındır, çox doğmadır, əzizdir və Aqrar Universitetin hər bir uğuru hər birimizi sevindirir. Mən hər birinizə dərin təşəkkürümü bildirirəm və inanıram ki, bu ilə qədər necə ki, bu birinciliyi qoruyub saxlaya bilibsiniz, həmişə Aqrar Universitet Respublika Universitetləri içərisində seçilibdir. 2017-ci ildə də daha fəal, daha böyük uğurlara imza ata biləcəyik. Və bir daha dərin təşəkkürümü bildirirəm ki, Gəncə Şəhər rəhbərliyinin həmişə yanında olubsunuz və şəhərdə dikilən, istənilən bina, istənilən keçirilən iməcli, istənilən tədbirdə Aqrar Universitet xüsusilə seçilibdir və ən əsası bu il referendumda Aqrar Universitet tələbə müəllim heyəti böyük canfəşanlıq göstərdilər və biz bu referendumda həm referendumun təklif olunan dəyişiklərə həm də hədd edik, həm də bir daha bütün dünya bəyan etdik ki, biz Yeni Azərbaycan Partiyasının sədri, möhtərəm cənab prezidentimiz İlham Əliyev cənabların yanındayıq və sona qədər də onun ətrafında sıx birləşəcəyik. Qarşıdan gələn bayramlarınız mübarək olsun, təbrik edirəm, çox sağ olun. İştirakçıları. Bu möhtəşəm gecədə sizləri musiqili proqram, əyləncəli viktorinalar, maraqlı oyunlar və ən əsası hədiyə qazanmaq şansı gözləyir. Anasısan Azərbaycan Теплый, и звезда моей судьбы.
Азербайджан. Я к тебе приду, Азербайджан. Я к тебе приду, Азербайджан. Свет родимой стороны, сыновья тебе верны. Звезда моей судьбы, Азербайджан. Свет родимой стороны, сыновья тебе верны. Ты звезда моей судьбы, Азербайджан. Arzum, gümanım mənim, Azərbaycanım mənim. Artıq 25 ildir ki, Azərbaycanlılar bugünü milli birliğin, həmrəyliyin rəmzi kimi yüksək səviyyədə qeyd edirlər. O günəşdir, ışıq saçır, saçacaqdır zaman zaman, o başımın fərəh tacı, elim, obam Azərbaycan. 31 dekabr, dünya Azərbaycanlılarının həmrəyliyi günü, dünyanın 70'den çox ölkəsində yaşayan 50 milyondan çox Azərbaycanlı tərəfindən qeyd olunur. Bu bayramın qeyd edilməsi bütün dünya Azərbaycanlıları tərəfindən artıq bir zərurətə və mənəvi ehtiyaca çevrilib. Vətən eşqi hər eşqidən əzəldir. Mənim elim, mənim dilim gözəldir. Öz canımdır, öz anamdır vətənim, Azərbaycan. Mən səninəm, sən mənim. Bu bayramın başlıca qayəsini Azərbaycan dövlətçiliyi, xalqımızın milli mənəvi dəyərlərinə hörmət, Azərbaycan xalqına mənsubluq, vətənə bağlılıq hissləri və ideyaları təşkil edir. Hazırda dünyanın əksər ölkələrində 400-dən çox diaspor təşkilatı üç rəngli bayrağımız altında uğurla fəaliyyət göstərir. Ulu öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə 2001-ci il noyabr ayında Bakıda Dünya Azərbaycanlılarının birinci qurultayı, 2006 və 2011-ci illərdə möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin təşəbbüsü ilə Dünya Azərbaycanlılarının ikinci və üçüncü qurultayları keçirilmişdir. Bugün dünyada yaşayan bütün həmyerlilərimiz bilirlər ki, onların arxasında güclü, qüdrətli, müasir, azad Azərbaycan dövləti dayanır. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşında alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun, Füzulinin ürəyinə toxuna bilər. Qoy mən yenə söhbət açım ilk baharımdan, nəğməm ilə bir də keçim öz diyarımdan. Qoy mən yenə söhbət açım ilk baharımdan, nəğməm ilə bir də keçim öz diyarımdan. Bol bəhrəli muğan düzü, mil düzü, şirvan düzü, gəl gəl deyişən Azərbaycan. Hər günlərin şəfalıdır, göy gölünə səfalıdır, hər yanı gülşən Azərbaycan. El qızları düzüm düzüm kür qırağında, min gül açır gəncəmizin hər budağında.
dilləri Qarabağın dağ büqarlıdır. Gen çölləri bu torpağın xoş baharlıdır. Tər güllərin səfalıdır, göy göllər səfalıdır. Hər yanı gülşən Azərbaycan. Bol bəhrəli Muğan düzü, Mil düzü, Şirvan düzü. Gəl gəldi şən Azərbaycan. Tər güllərin şəfalıdır, göy göllər səfalıdır. Hər yanı gülşən Azərbaycan. Gəl, gəl, nişan Azərbaycan. Azərbaycan Prezidenti İlham Əliyevin dünya Azərbaycanlılarının birləşməsi sahəsində gördüyü prinsipial işlər xalqımız və bütün dünya Azərbaycanlıları tərəfindən yüksək qiymətləndirilir. Məhz bu mənəvi birlik və milli həmrəylik dövlət müstəqilliyimizin daha da möhkəmləndirilməsinə və bu yolda yeni uğurlar qazanılmasına xidmət edir. Yola saldığımız 2016-cı ildə Azərbaycanın həyatında bir sıra uğurları ilə yadda qalacaqdır. Böyük əminliklə demək olar ki, qarşıdakı illər Azərbaycan üçün daha uğurlu və daha böyük nailiyyətlərlə dolu olacaqdır. Salam əziz qonaqlarımız, axşamınız xeyir olsun. Bu günləri Dünya Azərbaycanlıların Həmrəylik günüdür və Azərbaycan Respublikamızın Aqrar Universitetinin bu gün şənlik günüdür. Mən çox hörmətli cənab İbrahim müəllimi ürəkdən salamlayıram. Onun kollektivinə uzun ömür, can sağlığı arzulayıram. Əlbəttə ki, bu şənlikdə Aqrar Universitetinin müəllimləri, dosentləri, professorları, tələbələri və əlbəttə ki, çox hörmətli İbrahim müəllim başda olmaqla hər birinizi ürəkdən təbrik edirik, hər birinizə uzun ömür, can sağlığı arzulayırıq, hər birinizə gələcək illərimizə müvəffəqiyyətlər arzulayırıq. Çox istərdik ki, günü gündən günəşlənən Azərbaycanımız və bütün Azərbaycan xalqımızı ürəkdən təbrik edirik. Hər birinə uzun ömür, can sağlığı arzulayırıq və əlbəttə ki, Azərbaycanımızı sevən insanlar, Azərbaycanımızın hər bir qarış torpağı üçün öz qanından canına keçən bizim Azərbaycanımızın milli qəhrəmanları var. Tezliklə Azərbaycanımızın üstündən bu qara bulutlar dəf olub geçsin və Azərbaycanımızda əmin-amanlıq olsun. İnşallah bu gözəl şənliklərimiz Azərbaycanımızın işğal olmuş bütün torpaqlarında səslənsin və indi isə gözəl bir Azərbaycanla bu gözəl məclisimizi, bu gözəl qonaqlarımızı ürəkdən salamlayırıq və gəlsin gözəl musiqimiz. Thank you.
bölünməsi davalması, bölünməsi bu torba. Olsun ay, Azerbaycanımıza. Cənubi Qafqazın lider dövləti olan Azerbaycan bugün regionda en qüdrətli orduya malikdir. Güclü ordu, güclü dövlət deməkdir. Bugün Azərbaycanın hərbi hazırlığına və təminatına görə dünyanın ilk onluğundadır. 2016-cı ilin aprel döyüşləri Azərbaycanın ən şərəfli tarixlərindən biri kimi yaddaşlarda qalacaqdır. Son aprel döyüşlərində Azərbaycanın milli ordusu özünün yenilməzliyini, qəhrəmanlığını, sədaqətini bir daha dünyaya nümayiş etdirdi. Baxdım baxışlara, baxdım gözlərə. Alışan gözlərdə işıqlı gördüm. Dodağa od vuran, dilə od salan işıqlı gözlərdə qələbə gördüm. Kimə boylanırdım, kimə baxırdım, hamı qələbədən xəbər verirdi. Hər ucalan palıd, hər məğrur qaya vətənin əyilməz qəddini dildi. Qoy bu gün qazlan vətən səncəri, yurdumun toxunulmaz səddinə dönsün. Hər ucalan palıd, hər məğrur qaya vətənin əyilməz qəddinə dönsün. Kiminin dərdi birdir, kiminin dərdi min, qəbri tapdanmasın mənim mərdimin. Bircə dərmanı var mənim dərdimin. Qələbə, qələbə, ancaq qələbə. Doğan günəşidir sökülən danın, doğan günəşidir sökülən danın, alar qisasını tökülən qanın. Ucaldar, ucaldar başını Azərbaycanın. Qələbə, qələbə, ancaq qələbə. Könlümün sevgili məhbubi mənim, vətənimdir, vətənimdir, vətənim. İndi isə ümummilli liderimiz Heydər Əliyevlə bağlı video çarxa baxmağa sizləri dəvət edirik. Thank you.
31 Dekabr 1989. Seserin sükutunun son döneminde Araz'ın her iki sahilinde yaşayan Azerbaycanlıların Naxçıvan'da, İran'la sərhəddə tikanlı məftilləri qırıb dağıtması, iki totalitar dövlətin təzyiqlərinə baxmayaraq otaylı butaylı millətin həftələrlə Araz qırağında birləşmək şüarı, Azərbaycanlıların vahid millət olduğunu dünya miqyasında həmin gün canlandırdı. Sadə vətəndaşların böyük əməli hesabına Azərbaycanlıların ruhən birləşdiyi, xalqın birliyə, həmrəyliyə səs verdiyi o günü isə böyük Azərbaycanlı Heydər Əliyev tarixə çevirdi. 1991-ci il Dekabrın 16-sı Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin Dünya Azərbaycanlılarının Həmrəyli və Birlik Günü haqqında qərarına imza atmaqla Ulu Öndər xalqın yeni birliyinin əsasını qoydu. Azərbaycançılığı, Azərbaycanın dilini, Azərbaycanın mədəniyyətini, Azərbaycanın milli mənəvi dəyərlərini, adət-ənənələrini biz yaşatmalıyıq. Bu addımı ilə Heydər Əliyev Azərbaycan dövlətinin varlığına və gələcəyinə inan və ümid yaratdı. Vətəndən kənarda yaşayan soydaşlarımızın tarixi vətənlə əlaqələrinin genişlənməsinə səbəb oldu. O dövrdə son dərəcə önəmli olan dünya Azərbaycanlılarının təşkilatlanması, müstəqil Azərbaycan Respublikası ilə siyasi, iqtisadi, mədəni və mənəvi əlaqələrin inkişaf etdirilməsi idi. Heydər Əliyev bunu da bacardı. Harda və necə yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlıya vətən qarşısında borclu olduğunu xatırlatdı. Nəhayət, Ulu Öndərin 2001-ci il, noyabrın 9-u, 10-da Dünya Azərbaycanlılarının qurultayının keçirilməsinə dair imzaladığı sərəncam Bakını təkcə Azərbaycan dövlətini yox, həm də bütün Azərbaycanlıların paytaxtına çevirdi. Müxtəlif ölkələrdə yaşayan Azərbaycanlılar öz ölkələrinin vətəndaşı kimi İstədikləri kimi yaşasınlar. Ancaq heç vaxt öz milli köklərini, milli mənsubiyyətlərini itirməsinlər. Harda olursan ol, hansı ölkədə yaşayırsan yaşa. Ancaq Azərbaycan haqqında, Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü haqqında, Azərbaycan xalqının bugünü və gələcəyi haqqında düşünməlisən deyən Ulu Öndər, Müstəqil dövlətlə yanaşı bu dövlətin söykünə biləcəyi milli diaspor quruculuğunun da banisidir. Qısa zaman ərzində uğurla həyata keçirilən strateji fəaliyyət metodları diaspor quruculuğunda ilk və olduqca önəmli bir mərhələnin başlanğıcını qoydu. 2006-cı ildə Azərbaycan diasporu keyfiyyətcə yeni inkişaf mərhələsinə qədəm qoydu. Bakıda Dünya Azərbaycanlılarının ikinci qurultayında çıxış edən Prezident İlham Əliyev, dünyanın müxtəlif yerlərində yaşayan 50 milyondan artıq soydaşımızı Azərbaycançılıq amalı ətrafında yumruq kimi birləşməyə və ölkəmizin qüdrətli dövlətə çevrilməsi üçün öz tövbələrini verməyə çağırdı. Biz özümüz möhkəmlənməliyik, güclənməliyik və ancaq o təqdirdə Azərbaycan zəngin, qüdrətli dövlətə çevriləcək. Qısa zamanda diasporumuz çoxlarının illərlə qazana bilmədiyi uğurları imza atdı. Əsası ümumi lider tərəfindən qoyulan bu şərəfli ənənə gündən günə daha da vüsət aldı. Prezident İlham Əliyevin göstərişi ilə öz işini informasiya blokadasını yarmaq və düşmənlərin yürütdüyü ideoloji fəaliyyəti müdafiə olunmaqla deyil, hücum taktikası ilə darmadağın etmək prinsipləri əsasında qurdu. Azərbaycanlı icmalar yaşadıkları ölkələrdə ictimai rəyə təsir etmək imkanı əldə etdi. Dünya Azərbaycanlılarının növbəti, üçüncü qurultayı isə diaspor hərəkatına yeni təkan verdi. Əminliklə demək olar ki, bugün müstəqil Azərbaycan dövləti onun milli maraqlarını yüksək tutan, milli ideologiyanın, adət-ənənələrin, ən əsası dövlətçiliyimizin təbliğində önəmli rol oynayan güclü diasporaya malikdir. Təxmini hesablamalara görə bugün Azərbaycan da daxil olmaqla dünyanın 70-ədək ölkəsində 50 milyona qədər Azərbaycanlı yaşayır. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.
Gözlərində açılır bu millətin səhəri Sənin adınla bağlı bu xalqın hər zəfəri Qədəmin dəyən yerdə səhralarda gül açır Gülüstana çevrilir yurdun kəndi şəhəri Güneş doğur elə bil, harda çəkilir adın. Dosta fəxarət gəlir, gözü kör olur yadın. Azadlığı inamı xalqa sən bağışladın. Azərbaycan deyəndə səni düşünürük biz. Sən elə bir zivəsən. Küləklər neyləyəcək Dünənim, bugünüm sən Səninlədir gələcək Nə qədər Azərbaycan Nə qədər bu millət var Heydər xalqım deyəcək Xalq Heydər söyləyəcək Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz Sən bizim bu dünyada ən böyük sərvətimiz Millətin imzası var imzaların içində Sənə halaldır halal ülvi məhəbbətimiz Sən bu çətin zamanda Gücümüz, qüvvətimiz Sən bizim bu dünyada ən böyük sərvətimiz Millətin imzası var imzaların içində Sənə halaldır halal ülvi məhəbbətimiz Sən elə bir zirvəsən Küləklər neyləyəcək Dünənim, bugünüm sən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Sən elə bir zirvəsən, küləklər neyləyəcək. Dünənim, bugünüm sən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqım deyəcək, xalq Heydər Söyləyəcək Çox sağ olun El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan, Azərbaycan.
Azerbaycan. Fevralın 17'sinde ölkə prezidenti Cənab İlham Əliyev dünya standartlarına cavab veren 7 mərtəbəli 520 yerli tələbə yataqxanasının açılışında iştirak etmişdir. Cənab prezidentin universitetə gəlişi professor müəllim heyətində və tələbələrdə də böyük ruh yüksəkliyi yaratmışdır. 2016-cı il sentyabrın 15-də bilik günündə yeni istifadəyə verilən mühəndislik korpusunun açılışında Kənd Təsarrufat Naziri Cənab Heydər Əsadov iştirak etmişdir. Azərbaycan Respublikası Prezidentinin 7 noyabr 2016-cı il tarixli sərəncamları ilə Kənd Təsarrufatının inkişafında xidmətlərinə və dövlət qulluğunda səmərəli fəaliyyətinə görə Rektor İbrahim Cəfərov 3-cü dərəcəli Vətənə Xidmətə görə ordeni ilə tərtib edilmişdir. Təhsilin inkişafında xidmətlərinə görə Aqronomluq Fakültəsinin dekanı Məhərrəm İsmayılova və Bağçılıq Kafedrasının müdiri Hüseyin İdrisova əməkdar müəllim fəxri adı verilmişdir. 2016-cı ildə Azərbaycan Dövlət Aqrar Universiteti Macaristanın Dunay Varoş Universiteti, Polşanın Polşa Təbiət Elmləri İnstitutu, Sloveniyanın Nova Gorica Universiteti və Almaniyanın Vayen Ştefan Üniversiteti ilə Erasmus proqramı çərçivəsində müqavilə imzalamışdır. Azərbaycan Dövlət Aqrar Universiteti Sokrat adına Beynəlxalq Nominasiya Komitəsinin ən yaxşı universitet beynəlxalq mükafatına Rektor İbrahim Cəfərov elm sahəsi üzrə ilin ən yaxşı top menedir.
menajeri nominasiyasına layık görülmüştür. Üstümüzden esti küle, üstümüzden esti küle, kenzara fak şirin kele. Biz mehriban aileyim, biz mehriban aileyim, gelin dostlar diye küle. Biz mehriban aileyim, biz mehriban aileyim, gelin dostlar diye küle. Saadetli mehribanlık saadet, saadeti yaşadık biz. Şevki mehabbet, ömrün şevki mehabbet, mehabbeti yaşadık biz. Ömrün şevki mehabbet, ömrün şevki mehabbet, mehabbeti yaşadık biz. Biz mehriban aileyiz, biz mehriban aileyiz, gelin dostlar diyem güle. Biz mehriban aileyiz, biz mehriban aileyiz, gelin dostlar diyem güle. Sevinir söyleyirem, nazlı yanım su verende güllere, yürekten sevinir.
heyran seni sevmeliyem. Oynacıyam ben de senle süzerden. Sene heyran seni sevmeliyem. Hay maşallah iri iri gözlerin. Yandım ay Allah iri iri gözlerin. Hay maşallah iri iri gözlerin. Yandım ay Allah iri iri gözlerin. Thank you.
başın üstündə ox nişanı var. Səndə tarixlərin çox nişanı var. Hər başın üstündə ox nişanı var. Thank you.